Daha çox komik, eyni zamanda psixoloji və dramatik rolların məharətli ifaçısı böyük aktyorumuz Siyavuş Aslanın bugün doğum günüdür. Yaddaşlarda silinməz iz qoyan aktyorun 83 yaşı tamam olur. Sıradakı sujetimizdə onun ömür yolunun maraqlı məqamlarını xatırladacaq. Necə? 25 manat. 25 manat? Oha! İtburni. İtburni. Danışan fıstıqdır. Siyavuş Aslan həyat verdiyi obrazlarla ölməzlik qazanan böyük sənətkar. Bu adı sevməyən, ona məhəbbət bəsləməyən kəsə təsadüf olunmaz. Oynadığı rollarla dəfələrlə baxsaq da yorulmaq bilmirik. Bu ekran əsərlərin hər birində səsi, nəfəsi yaşayır. Yaratdığı bir-birindən maraqlı obrazları onu yaddaşlardan silinməyə, unudulmağa qoymur. Bir rejissor kimi mən Siyavuş Aslanla işləmək çox mənə mükəmməl idi. Ona görə ki, Siyavuş Aslan həm ekranda, həm kinoda özünün gözəl rolları ilə qalıb. Nəbi Xəzrinin Mənsiz Dünyada Dəli Qulağım, sonra Hidayətin Bu Dünyanın Adamları əsərində deməli, zaman rollarını ifa eləmişdi. Bilirsiniz, bu ifalar mənim heç vaxt yadımdan çıxmır. Dükkanı belə saxla! Ardımca! Siyavuş Aslan bütün janrlarda özünü təsdiq etməyi bacaran sənətkarlardan olub. O, həm də tamaşaçını düşündürməyi bacarıb. Müxtəlif rejissorlarla işləyib və təbii ki, bu təcrübə ilə də onun yaradıcılığında Böyük Sənət Məktəbinin bütün çalarları cəmləşib. Əsasən, tragikomik janrlardakı filmlərdə aktyor fərqli, lakin bir-birini tamamlayan xarakterləri, özü də milli xarakterləri yaratmaqla özünün aktyorluq imkanlarını, peşəkarlığını ortaya qoya bilib. Siyavuş Aslanın mənalı yaradıcılıq yolu neçə-neçə gənc aktyor nəsli üçün əsl sənət məktəbidir. Böyük sənətkarımızın yaratdığı parlaq obrazlar qaleriyası sənətsevərlərin qəlbində, o cümlədən teatrımızın, kinomuzun tarixində əbədi olaraq yaşayacaq. Elnur Akif qızı, Bədəl Bədəlov, Carçı.